Bildiyiniz kimi bu həftənin ən çox müzakirələrə səbəb olmuş hadisəsi Şamaxının 2-ci çaylı kəndində baxımsız vəziyyətdə olan 5 az yaşlı uşaq oldu. Uşaqların baxımsız vəziyyətdə olması, anaları tərəfindən evdə tək buraxılması xəbərlər yayıldı. Daha sonra isə müxtəlif versiyalar üzə çıxdı. Kanalımıza bu barədə fikirlərini bölüşən Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban Zeynalova hesab edir ki, sözgedən anaya ilk öncə həm psixoloji, həm də sosial dəstək verilməlidir. Çox ajotaj yaratdı bu məsələ. Şamaxıda baş verən hadisə təbii normaldır bu ki, insanlar çox buna qəzəbləndi və əvvəlcə düzdür, narahat oldular ki, COVID-dir, ona görə uşaqlar nəzarətsiz qalıb, belə bir şayiəni başladı. Amma sonra bəlli oldu ki, ana uşaqları nəzarətsiz qoyur və mən bilən qeyri-hükumət təşkilatlarından kimsə bir il əvvəl bu uşaqların belə baxımsız qalması ilə bağlı müraciət ünvanlayıbmış. İcra hakimiyyəti tərəfindən deyildi ki, yeni evin tikilməsi və yaxud aliyyə dəstək proqramları həyata keçirilib. Burada problem nədir? Mən sizə deyim. Təkcə evin tikintisi məsələsi deyil. Əgər məlumat daxil olubsa, qadın kifayət qədər uşaqlara baxmır, nəzarətsiz qoyur və yaxud hansısa qeyri-məsuliyyətsiz davranışa malikdir, o halda ideal variant həmin evə sosial işçinin təkim edilməsidir. Sosial işçi uşaqların vəziyyətini, qadının davranışını, qadının uşaqlara münasibətini, valideynlik məsuliyyəti barədə davamlı şəkildə müşahidələrini aparmalı və uşaqlar təhsildən yayınırsa, təhsil müəssisəsinə müraciət etməlidir, Sosial Xidmət Agentliyinə müraciət etməlidir və yaxud Ailə Qadın Uşaq Problemləri üzrə komitəyə müraciət etməlidir. Amma realda bizdə Sosial İş İnstitutu hələ ki belə formalaşmıb və yaxud icra hakimiyyəti biləndə ki, bu məsələ var, həmin ərazidəki Sosial Xidmət Agentliyinin nümayəndələri varsa, istiqamətləndirməlidir və ora sosial işi təyin edilməlidir. Təəssüf ki, ümumi model hələ ki, belə biz arzuladığımız model yoxdur və bu baxımdan hazırda dərhal anadan uşağı almaq, valideyni hüququndan məhrum etmək müəyyən mənada mənə elə gəlir ki, doğru deyil. Çünki biz o xidməti ona təklif etməmişik. Çünki biz ona lazımı dəstəyi göstərməmişik. Çünki ona kimlərsə təhkim olunmuyor və yaxud ana ilə sosial psixoloji işin aparılması, ananın əgər vərdişləri varsa onu müalicəyə göndərilməsi və s. və ilaxirə. Bax, bu addımlar addım-addım atıldıqda, ana heç cür adaptasiya olmadıqda və yaxud ana davranışını dəyişmədikdə, uşaqlara qarşı münasibətini dəyişmədikdə, uşağın təsiri ilə bağlı maraqlanmadıqda, onları nəzarət qoyduqda, bəli, analıq hüququna məhrum etmə qərarı qəbul edilə bilər. Amma əks halda belə istənilən vaxt biz mənə elə gəlir ki, o haqlı olub çıxacaq. Çünki biz ona xidmət göstərməmişik. Mən belə düşünürəm, model olaraq mən belə düşünürəm ki, əslində bütün bu addımlar atıldıqdan sonra, ana heç cür bunlara adaptasiya olmayandan sonra, bəli, burada artıq qərar qəbul etmək lazımdır. İndiki halda mən işlədiyimə görə ana reabilitasiya prosesinə cəlb olunur və əgər özü maraqlıdırsa və israrlıdırsa, valideynin hüququnda qalsın, onda öz üzərində çalışmalıdır. Öz üzərində, indən belə də əgər ona müddət verilməlidir və o əgər bu reabilitasiya prosesində özünü doğrultmasa, uşaqlarla münasibəti dəyişməsə və bu məsuliyyət hissini dərk eləməsə, demək, haradasa bir 6 aydan, 1 ildən sonra onu məsuliyyətdən xitam verilə bilər. Valideyn olaraq uşaqlar tam ondan alınıb dövlət müəssisəsinə yerləşdirə bilər. Hələlik həm uşaqlar müvəqqəti orada olacaqlar, analıq hüquqına məhrum edilmədiyinə görə. Valideyn isə, dediyim kimi, reabilitasiya prosesini keçsə və uyğunlaşsa, o zaman yəqin ki, qalib gələ bilər valideynlərinə, evlatlarına valideynlik edə bilər.